qanmanın qorxusu adlandırılan üçüncü mərhələ də 2 dəqiqə ərzində yekunlaşmalıdır. Hədəfə daha da yaxınlaşan hər üç iştirakçı sözü gedən heyvanın boynuna, quyruğuna bağlanan gizli şifrələr açmalıdır. Vəzifə uğurla icra olunarsa, sandıq bir daha açılacaq və qonaq mücrünün içindəki əşyalardan birini seçərək mərhələnin qazandıracağı xalı müəyyən edəcək. Çox təhlükəli heyvandı, onu deyim. Dişləyir, quyruğu ilə vurur. Deyir də bu, dişləyir elə bir. Qohumdur, qohum tapşırmışam. Biz başladıq. Hədə götür daha. Nəvazişlə, nəvazişlə. Heyvanı incitmək olmaz. Daha götürmüşsən də götür. Götür, götür. Aha, yox. Ay, yox, açılmaq bu. Rəksini dəyişək, vaxtımız gedir, bir az cəld. Vaxt gedir, uşaqlar. Cəld, cəld, bir az cəld. Qorxma, qorxma. Qorxabat xanım burada qorxur. Qoyruğu ilə bıraq. Deyirsən, diş atmır, ona bax, ona bax. Son bir dəqiqə, tez. Yazlı incidirək onu. Yox, yox, incitmək olmaz. İncitmək olmaz, de kodu. Götürdü, götürdü. Kodu deyir. Tez, ikinci istirəsi götürsün. Kodu deyir. Kodu deyir, tez, tez. Üç xət ortada. O, bir siz qarda bilə o qorxdu. Yox, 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 tez, tez, tez. Tez. Tez, tez. Neşə edir o? Bir dənəsi qalın. Beş xət aşağıda. Beş xət aşağıda. Beş xət aşağıda. Biri qalın, uşaqları götür. Son 20 saniyə. Altdadır, qarnın altında deyirsə. Qarnın altında, qarnın altında. Tez götür. Ona sən işləyə bilməyəcək, ağzı çatmır ora. Tez, tez. Ağzı çatmır ora, götür. Ağzı çatmır ora. Götür, ayağını itəliyir. Ay, dədəm va. Ayağını itəliyir, sən də itəliyir. 10 saniyə. 10 saniyə, 10 saniyə. 9. 8. Hə? Dartdı yazıqı, öldürdü yazıqı. Dartdı çıçlarından da da. Onu götürmüşsən, yetinci ilə götürdü deyirsən. Götürdü, tez, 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 tez. Getdik. Açıldı. Açıldı, stop. Açıldı. Təbriklər, təbriklər. Təbriklər. İştirakçılarımızı studiyaya dəvət edirik. Yox, öldüm, hemen burada boğazım getdi. Əsas odur ki, o sizi yox, siz onu işlədiniz amma, incitdiniz onu. Yazıq belə eləyir, deyət. Əl çəkinlə, əl çəkinlə. İştirakçıları təbrik edirəm, öhdəsindən gəldilər. İndi nadir, bu sandığın içindən 3 meyvə çıxacaq. O meyvələrin birində yüksək xal var, birində orta xal var, birində... Sözü üstəndə rəqəm də yoxdur. Sıfır xal var. Rəqəm var, nəsə üstlərində. Bəli. Və ola bilər ki, sən sıfırı da seçib heç bir xal qazanmıyorsun. Çünki sənin üçüncü mərhələdə hələ ki 100 xalın var. Mən niyə bəhanə tapmadım səni veriş o gəlmək üçün? Adrenalin var, ləzzət. Axırda sonda hələ baxırıq. Meyvələrimiz. Bu portağal olub, nə baxsa. Nə baxsa olub, hə? Nə baxsa bu portağal olub. Mən də əlbəttə... Yox, yox, xalı görərsən. Yox, xalı görmürəm mən. Xalı görmürəm. Bu nə baxsa ananas olub. Və üçüncü meyvəmiz... Bu hələ nə olub bilinmir. Bu nədir, dostlar? Bibərdir, hə, bu bibər. Sən demə, bu bibərmiş. Üç meyvədən birini seçməlisən. Yəs, axı... Nə, nə görəm? Xala axtarmıram, eləsə. Lətafət xanımdan fikir öyrənə bilərik. Birdən sıfır çıxar sonra mən Nadirin əlinə qutara bilərəm. Nadirin dilini qutara bilərəm. Yox, yox, qutaracaqsan. Buyur, son qərar verməlisən, artıq vaxt gedir. Üçündən birini seçməlisən. Seç vaxtınızı açdım. Mən buradan 100 xalına getmək istəmirəm. Saxla oyunu. Köçdü, sən var, vay, vay, vay. Eləmədə nə olar, göstərmədə. Göstərmədə mənə nə olar. Tandım,
Hə, hə, və. Nadir, bu gün səni. Allah rəhmət eləsin. Bəxtin. Gətirmir də. Çox gözəl gətirir. 300 xal. Təbrik edirəm. 300 xal Nadir qazandı və 400 xalı var 3-cü mərhələdə Nadirin. Təbrik edirəm. İştirakçıları da təbrik edirəm və tamaşaçılar ola bilər fikirləşər ki, yeşə kişidir burada. İnan burada o qədər adrenalin var ki. Artıq burada maşın söhbətdir. Gəl o bursuları da açım sənə rahat olsun. Bax, tamaşaçılar. 175 xal var idi. Bu da sıfır. Portağalın içində. Ananas demişəm də. Ananas çeşidi. Görürsən, ananas demişəm. Nadir maşın. O bursunu da özün al. Yarısı mənimdir. Çox sağ ol. 300 xalım var. Ama yenə bu mərhələdə bir nəfər uzaqlaşdırmalısan. Niyə? Çünki dördüncü mərhələyə iki nəfər gedir. Səs vermə eləyə. 3 nömrəli iştirakçı kimi fikirləşir. Axı burada onlar cığallar mı? Mən eləmişəm. 4 nömrəni fikirləşir, 3 nömrəli. 4 nömrə kimi fikirləşir. Bayaq getmək istəyir deyəsən 4 nömrə. Amma cəsarətli. O 3 yazıb, bu da 4 yazıb. 4. 2, 4, 1, 3. Ay yəni. Amma nadir fikir sənin. 4 balacadır, balacadır. Ay yəni. Məncə... Sən deyən kimi de yığdı da özünü bir. Getmək istəyirsən, bəhanəsiz get. Bayaqla mürgülü xatirələri. 4 nömrəni fikirləş. Getmək istəyirsən, get. Problemdir. Amma ürəyim qaldı yanında. 5 4 3 2 Fikir var kim ola bilər nadir? Yox. Və 1 O, bizim əzizimiz, sənin dostun Fatimə xanımdır. Hoş gəlmisən, əzizim. Ayca. Fatimə qorxaqdır, o mənə qorxaqdır. Nadir deyir qorxaqdır. Valla mənə qorxaqdır. Mən qorxaq deyirəm, Nadir bilir ki, mən o qədər Nadir'i çox istəyirəm ki, yəni dözərdim, hər şeyi dözərdim. Nə yəni, həqiqətən də. Oğlum Beşiktaşda futbolda oynayır, oyunçudur və onun bugünləri maçı var idi və mən orada olmalıydım yanında. Amma iki məsələdə qaldım da. Dedilər, ya Nadir, ya... Nadir olan sevgili, təşəkkür edirəm. Mən oğlumla icazə aldım və oğlum da dedi ki, Nadir əmini o qədər çox istəyirəm ki, gel Nadir əmini. Sağ ol, çox sağ ol. Mən dostum üçün ölmə də gedən bir hanımam. Düzdür, çox azdır show biznesdə belə insanlar. Çoxları bu günləri ulduz bir yağışına düşüblər. Nadiri təbrik eləyirik. 400 xalı var 3-cü mərhələdən sonra. Ki, o qurtlar var ha. O qurtlarda ümumiyyətcə ürəyim də gedə bilərdi. Amma yenə də yox, Nadir udmalıdır. O qurtlardan orada necə tapılır. Sağ ol, Fatihə, sağ ol. Maşında səni o qədər gəzdirəcəm. Oyunun içində mən Fatimə xanımı gördüm ki, biraz ilanlarla oyunumuzda ləngitdim. Oyunu yəni kişilər apardı da əsasən. Xanımlar bir o qədər aktiv deyildilər.